proses 1988-91-ci ilə deportasiya olunan soydaşlarımızla başladı. Çünki yəni fiziki olaraq bu insanların əksəriyyəti həyatdadır və onların əllərində Sovet Ermənistanının pasportları, həmin dövrdə orada təhsil aldıqlarına dair sənədlər var, mülkiyyətlərinin sənədləri var. Yəni ona görə bu işimizi sürətlə aparmaq üçün birinci həmin dövrün deportasiyalarından başlamışıq. Təbii ki, o insanlar bura gəldikdən sonra onların varisləri dünyaya gəlib və onlara ayrıca bir kateqoriya kimi götürülür. Lakin hal-hazırda sırf deportasiyaya uğrayan vətəndaşların özünün sayını müəyyən etmək üçün həmin deportasiya zamanı oradan çıxarılan Qərbi Azərbaycanlıların siyasi tutulur. Və təbii ki, paralel olaraq daha əvvəlki deportasiyalar 1905, 1918-20, 48-53-cü illərdə də deportasiya olunan insanlar və onların varisləri qeydət alınır. Lakin fokuslanma 1988-91-ci il üzərindədir. Bu da işin sürətlə aparılması ilə bağlıdır. Bütün deportasiyaları nəzərə aldıqda 5 milyona yaxın varislərlə birlikdə Qərbi Azərbaycanlı var. Lakin, məsələn, son rəqəmlər səsləndirilirdi. 1988-91-ci ildə 250 mindən 300 min arası qeyd olunurdu ki, deportasiya olunan vətəndaşlarımız var. Lakin bu soydaşlarımızın sayı dəyişə bilər. Dəyişəcək də təbii ki, həmin dövrdə xaos dövrü, Sovet İmperiyasının çöküşü dövrü və bu dövrdə qəsdən, bilərəkdən həmin saylar az göstərilmiş də ola bilər. Bu, insanlara dəyən maddi zərər də təbii ki, hesablanır və milyard dollardan hesablanır bu zərər. Çünki düşünün ki, həmin dövrdə o insanların qapılarındakı olan ağaclardan tutmuş, onların malqarası olub, ferma heyvanları olub, sonra mülkiyyətləri olub, daşınar, daşınmaz. Bunların hamısı toplandıqda milyardlarla dollardan ölçülür zərər və toplam bütün deportasiyaları nəzərə aldıqda isə bu 100 milyard dollara gəlib çıxacaq. Bizim balacadan laf ax saqqala tanır. Ax bircəyə demək, bizim fikrimiz budur kəndimizə qaytaraq. Öz yurdumuza, öz evimizə gedir. Və sizdən bunu xahiş edirik.